İlham Əliyev 4-cü dəfə ölkəyə rəhbərlik dövrünə başladıqdan sonra ilk olaraq Türkiyə Cümhuriyyətinə rəsmi səfər edib və Ankarada Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğanla görüşüb. Görüşdən sonra Türkiyə-Azərbaycan Yüksək Səviyyəli Əməkdaşlıq Şurasının iclası keçirilib və iki ölkə arasında bir sıra strateji sənədlər imzalanıb. Daha sonra Əliyev ölkəyə geri dönüb. Ermənistanda etiraz aksiyaları yenidən bərpa edilib. Küçəyə çıxan etirazçılar bu dəfə Hakim Respublika Partiyasının getməsini tələb edirlər. Ermənistanın İdman və Gənclərlə İş Naziri Qraçya Rostamyan istefa verərək nümayişçilərə qoşulub. Aşba daxilindəki korrupsiya halları, konkret olaraq Azərbaycan hakimiyyətinin həqiqəti susturmağa yönəlik bazarlıqlarla bağlı məsələni gündəliyə salıb. Azərbaycan nümayəndə heyətində təmsil olunan Anar Məmmədli bildirib ki, bu, ölkəmizin siyasi tarixinə yazılan qara ləkədir. Bu ləkəni yazanları tarix heç zaman bağışlamayacaq.